Dünyada ən çox insan öldürən liderlər, yəni 4 liderdən bəhs eləyəcəm sizə dostlar. 4-cü sırada Adolf Hitlerdir. Adolf Hitler 6 milyon Holocaust qətliamında iştirak olmuşdur. Həm də 2-ci Dünya müharibəsi vaxtında müttəfiq əsgərləri əsir alınaraq öldürtdürməsində də böyük rolları olmuşdur. Yosif Stalin 3-cü sırada. Yosif Stalin isə repressiya və hansı işgəncə ilə də insan öldürmüşdür. Həm də eynilə müharibə vaxtlarında, yəni əsir kamplarında da insanları da öldürtmüşdür. Həm də edam elətdirmişdir. 20 milyon arası insan öldürmüşdür. Sonra Çingiz Xan. Çingiz Xan isə həm də Monqol imperiyası da qurmuşdur. Həm də dünyanın qalan hissəsinə hökm eləyirdi. Hökm eləyəndə də eyni ilə də hansı onun tərkibində olan ölkələr də üsyan eləsə, o həmin üsyankarları eyni ilə tuturdu, öldürtdürürdü də. Yəni üsyankarı heç vaxt həm də vətən xainlərinə heç vaxt mərhəmət göstərməzdi. Eyni ilə vətən xainləri də, üsyankarları da öldürtdürürdü. İkinci sıradadır. Ən çox birinci sırada olan Çinli diktator Mao Zedongdur. O isə 40 milyon, bir də 80 milyon arası insan öldürmüşdü. Rekord səviyyədə. Eyni ilə də mədəniyyət inqilabı, həm də elə sərçə ovunda isə hələ sərçələr öldürülmüşdü deyə, eyni ilə həm də Çində əkinlər də sahəsi məhv olunmuşdu. Həm də orada siçanlar və sair ziyanverici həşəratlar da insanların əkinlərini məhv elədiyi üçün 20 milyon insanlar da ölmüşdü deyə orada. Həm də 80 milyonu da, çoxu da ölmüş.